Sponsor: Baku City Hospital. Sponsor: Uzman ürək damar cərrahı Arzu Vahidoğlu. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süd vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital-ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan Can Sağlığı Verilişi efirdədir. Bugün biz süd vəzi patologiyaları haqqında söhbət aparacağıq. Qonağımız Baku City Hospital-ın həkimi radioloq Sevinç Musayevadır. Xoş gəlibsiniz, doktor. Xoş gəldik. Və söhbətə keçməzdən öncə bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050-742-2233 nömrəsinə zəng etmək olar. Baku City Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050-662-6992 nömrəsinə zəng edə bilərsiniz. Gastroenterolog-hepatolog Türkan Alyarova Baku City Hospitalda gastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, babasil düyünləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055-242-1542 nömrəsinə zəng edə bilərsiniz. Daha çox süd vəzi ilə bağlı hansı problemlərlə qarşılaşırsınız? Süd vəzi müayinə etdiyimiz zaman onu deyim ki, biz ən çox süd vəzimizdə rast gəlinən patologiyalar kistalarıdır. Və kistalar, yəni süd vəzinin özünün toxuma strukturudur. Süd vəzidə hər kəsdə ölçüsündən asılı olmayaraq kistalarımız var. 1 sm də ola bilər, 5 mm də ola bilər, 3 sm də ola bilər, 5 sm də ola bilər. Və təbii ki, kistanın özünün ölçüsünə görə, xarakterinə görə də biz xəstəyə müxtəlif bir yanaşmalar eləyirik. Onu demək istəyirəm ki, buradan altını çizərək, əziz xanımlarımızın ən çox qorxduğu sual budur. Kista xərçəngə çevrilirmi? Kista xərçəngə çevrilmir. Niyə? Çünki kistanın daxilində heç bir xərçəngə əmələ gətirə biləcək hüceyrə yoxdur. Yəni kistada o qabiliyyət yoxdur. Bunu belə başa sala bilsəm. Yəni kista özü bir möhtəviyyatdır. Həmin o möhtəviyyat da bizim adicə, mən həmişə pasientlərimizə bu cürə baş salaram ki, necə stəkanın içərisində bir su var. Sadəcə bu su həmin o kistanın daxilində olan həmin o möhtəviyyatdır. Möhtəviyyat biraz iltablaşalda yaşıl rəngli ifrazat gəlir. Möhtəviyyat birazcık soyuğa nəzər olanda, biraz inflamasyon prosesi baş verəndə biraz sarımtıl rəng olur, biraz qanlı rəngli olur. Yəni amma sonuc olaraq əsas kök, əsas oradakı daxildəki hüceyrə strukturu bu kistadan, mayədən ibarətdir. Ona görə ki kistalardan qorxmaq və çəkinmək lazım deyil. Bizim gündəlik müayinə elədiklərimiz, qadınlarımızda %95-ində, %97-sində kista qoyduğumuz bir diaqnozdur. Əgər ölçüləri 1 sm-dirsə, 1 sm-in altındadırsa, bu nə boydadır? Balaca qara buğdayı boyda, ya qələmin ucu ölçüləridir. Heç qorxmursunuz. Yəni, bu o deməkdir ki, xanımlar, heç bir patologiyanız yoxdur, heç bir probleminiz yoxdur. Sadəcə və sadəcə olaraq bu kistalar var, ölçüləri balacadır və bu sizin süd vəzinin strukturudur. Bununla yaşayın. Hə, yox, amma müayinəyə gəldikləri zaman, daha böyük ölçülərdə kistalar tapdığımız zaman 3 sm, 4 sm, 5 sm, hə, bunu bu şəkildə qoymaq o qədər də arzu olunmazdı. Bunun da bir müalicə yolu var, bunun da bir müalicə həlli var, bunun da bir müalicə həllinin taktikası var, amma yenə də sonuc olaraq xərçəng deyil. Doktor, bəzi pasientlər bizə yazırlar ki, məndə süd vəzində kista var idi və hansısa bir həkim dedi ki, əvvəl-axır bu xərçəngə çevriləcək, gəl əməliyyat edək. Təəssüf ki, bu cür yəni, təəssüf, hekayələr təəssüf, yaşayan artıq, insanlar yəni, da var. Bu dünyada təsdiqlənmişdir. Hə, mən həmişə deyirəm, videolarımda həmişə bunu paylaşıram. Bəzi kistalar var ki, onların xərçəngə çevrilmə yox, kista özü artıq xərçəng şəkilli kistadır. Kista şəkilli xərçəngdir. Bu qaraciyər patologiyalarında belədir, bu böyrək patologiyalarında belədir. Nədir işin özəyi, Körün xanım? Kistanın içərisində həmin o xərçəngin özünün törəməsi var. Kist, baxın, stakana su tökmüşəm və suyun içində də bir dənə bu ölçü, haradasa bir 2 sm-liyə, fərqi yoxdur ölçüsündən sonra bir daş atmışam. Həmin o daşdır xərçəng.
Yenə də Kistanın özü deyil. Kistanın özü deyil. Başa düşdünüz, həmin o Kistanın daxilində bir törəmə varsa, biz bunlara divaryanlı komponent deyirik. Bu bizsiz biraz da nəyə oxşuyor? Məsələn, poliplər olur öddə. Öd boşluqlu bir orqandır. Onun divarından bir törəmə xaric olur, düzdür? Həmin bu törəmənin adı polipdir. Eyni qaydada da xərçəng adı da belə gedir ədəbiyyatda. Xərçəng kistə şəkilli xərçəng. Sadə və sadəcə olaraq biz bilirik, xərçəng özü sərt bir məktəbiyyatda. Xərçəng özü bir törəmədir. Xərçəngin içərisində maye olmaz. Sadəcə olaraq bu kistə şəkilli xərçəngin ətrafına maye toplantısı var. Təbii ki, burada da ağrıq radioloqlara düşür. Doktor, burada ağrıq həkimlərə düşür. Xərçəng hüceyrəsi necə yaranır? Bütün halda kənardan gəlmir, deyilmi? Öz bədənimizdə yaranır. Tamamilə doğrudur. Bəs necə yaranır? Mən həmişə də bunu deyirəm. Hardan peyda olur bu xərçəng? Yəni, hər bir orqanizmimizin içi mən qarışıq. Bizim atipik hüceyrə deyirik, xərçəng hüceyrəmiz var. Sadəcə və qaraciyərdə də var, mədəaltı vəzdə də var, məndə də var, hər var, süd vəzdə də, hər kəsimizdə var. Sadəcə olaraq, niyə kimsədə də xərçəng var, belə bir sual çıxır, digərində xərçəng yoxdur, diaqnoz qoyulmur, o tərəfə tapılmır. Əlverişli şəraitə düşüb həmin o xərçəng hüceyrəsinin böyüməsinə, çoxalmasına imkanı olmur. Niyə deyirik stresssiz həyat yaşayın? Niyə deyirik problemlərə çox qatlanmayın? Çox özünüzə hər şeyi dərd eləməyin. Stresdən uzaq olmağa çalışın. Niyə deyirik artıq yay ayları da ən oktal mövzulardan biri bu günəşlənmədir? Niyə deyirik 11-ə qədər günəşlənin, 4-dən sonra günəşlənin, günün qızmar çağında saat 3-də, 4-də gedib günəş şüalarının altında uzanmayın. Ultrabənövşəyi şüalarından bol-bol enerji almağa çalışın. Onların zədələnmələrinin qarşısını alın. Yəni, deyirik, zədədən özünüzü qoruyun, travmadan özünüzü qoruyun. Travma həmin o xərçəng hüceyrəsinə toxunursa, orada həmin o xərçəng hüceyrəsinin dağılmasına, bölünməsinə, çoxalmasına şərait yaradır. Ona görə, məsəl üçün, qonşudakı Fatmada xərçəng var, amma əslində Gülnisədə xərçəng yoxdur. Başa düşdünüz necə? Hamamızda bu hüceyrə var. Sadəcə olaraq, hüceyrənin ərvelişi şəraitə düşüb çoxalması üçün şərait bir şərait olmalıdır, bir təkan olmalıdır. Tək xroniki stresin özdə xərçəngi yarada bilərmi? Yəni, bir adamın heç bir xəstəliyi yoxdur, heç bir travma almır. Yəni, hər gün xroniki bir stres yaşayır. Tək xroniki stres özü o atipik hüceyrələrin xərçəngə çevrilməyə səbəb olur. Yəni, istəyir xroniki olsun, istəyir ki, yəni, bu sonuc olar bir stresdir. Yəni, mən həmişə deyirəm ki, bizim çox sağlam bir psixologiyamız olmalıdır. Bizim çox sağlam bir şuur altı məntiqimiz olmalıdır. Bizim çox sağlam bir psixoloji bir bariyerimiz olmalıdır ki, buna da müəyyən bir həddən sonra çatmaq lazımdır ki, özümüzə o qədər sağlam bir psixoloji bariyer qurmalıyıq ki, o bariyerdən həmin o stresin keçməyinə imkan verməməliyik. Məsələn, bəzən videolarda, o cizgi filmlərdə falan görürsünüz, makrofag gəlir, udur, yeyir onu, yanaqlar da belə dolur. Yəni, və o bariyer də həmin o gəlib udmanın qabağını alacaq bir bariyerdir. Təbii ki, bu da deyildiyi qədər də asan deyil. O qədər psixoterapevtlərdən, psixologlardan, nevropatologlardan dəstək olmalıdır ki, o bariyer bir yerdən də həmin o stresin, travmanın yaşamanın qarşısını almalıdır. Bu da deyildiyi qədər də asan deyil. Həmişə Azərbaycan ailələri biraz travmalı ailələr olur. Azərbaycan xanımları biraz bilirsiniz, daima təzyiqin altında belə bir cəmiyyədəyik, biz belə bir cəmiyyətdəyik. Bir tərəfdən çox şükür, bir tərəfdən də təbii ki, bunun bizə əks təsirləri var. Amma yenə də bu qadınlara, hə, sən xəstələnəcəksən, sən xərçəng olacaqsan deməli deyil. Bu qədər maarifləndiririk, bu qədər məlumatlar yayırıq. Neynəsinlər? O yoxlanmanın qabaqlarında qızıl şərt qoysunlar, qızıl standart qoysunlar, ultrasəslənmə başlasınlar, mamografiyadan mı başlasınlar, süd vəzidə əgər sizə mövzu. Amma nədənsə başlasınlar. Yəni, bunların ön görücüsü olsunlar. Hüceyrə hamımızda var. Məsələn, bəziləri çox sual verirlər ki, mövzunu başqa bir tərəfə çəkdim doğrudur, amma mən süd vəzi xərçəngi olmaqdan qorxuram, gedirəm süd vəzilərimi əməliyyat elətdirəm, götüzdürəm, implantları qoyam, biləm ki, bəli, mənim süd vəzi toxumam yoxdur, mənim süd vəzi xərçəngim yaxşı, okey, bugün süd vəzi xərçəngindən özünü bu şəkildə qorudunsa, sabah qaraciyər xərçəngindən özünü hansı şəkildə qoruyacaqsan? Mədə xərçəngindən hansı xəritə tamamilə doğrudur? Qidalaxımdan hansı vəziyyətdə, yumurtalıqdan bütün orqanları çıxartmaq mı məcburiyyətində qalacaqsan? Əziz izləyicilərimiz, mənim xərçəng olmama deyə bir avantajım yoxdur. Təəssüflər olsun ki, tutula bilərik, qaraciyər xərçəngi də ola bilərik, mədəaltı vəzin xərçəngi də ola bilərik, tiroidin də xərçəngi ola bilərik. Ola biləcəksə də ən belə bir-birimizi sakitləşdirici bir nüans ondan ibarət, erkən mərhələdə olaq ya da olacaqsıq da məyus olmadan bu xəstəliyi qəbul eləyib onun müalicəsinə çalışaq. Doktor, bir dəfə verişimizə qatılan bir həkim qeyd etmişdi ki, xəstədən biopsiya götürdüm süd vəzindən və xəstə çıxdı getdi, sabahsı günü valideynləri gəlmişdi, yaşlı
atası, anası var idi. Az qalırdılar, bizi belə öldürərlər ki, siz necə biopsiya götürdünüz, siz necə həkimsiz, bilmirsinizmi ki, indi bu xərçəng olacaqdır. Bax, bu cür yanlış təsəvvürlər də var. Həkimin fəaliyyətində nə qədər maniyyədir? Tamamilə doğrudur. Həkim ona inandırana qədər, ikinə edənə qədər. Baxın, bizim verilişlərimizin əsas özəlliyi də budur ki, insanlar mariflənsin, biopsiya nədir bilsinlər. Yəni, bunu artıq bilib geçsinlər həkimi. Həkimi də biopsiya götürmək istəyəndə həkimlə orada mübarizə aparmasınlar ki, biopsiya götürmə, bax, sən götürdüyünə görə bu xərçəng oldu, yoxsa xərçəng yolası deyildi deyənlər. Sən götürdüyün deyə yayıldı. Bayaq bir xəstə gəlib, elə səhər-səhər pasientlərə baxdıq, gəldik. Doktor, məndə süd vəzim ağrımırdı. Siz mammografiya elədiniz, mammografiya elədiniz, əzildi. Ondan sonra mənim süd vəzim ağrımağa başladı. Orada bir şey yaranmazmı? Düşünün, yəni bizim onlara göstərdiyimiz hər hansı bir bu rengindir. Rengin müayinəsinin hesabına onlarda süd vəzində xərçəng yaranacaq düşüncəsindədirlər. Orada əzilmə prosesi yoxdur, kompresiya prosesi var. Dəfələrlə başa salıram. Nə qədər çox kompresiya olarsa, bir o qədər pasient orada daha az dozanı alır. Doza ötülür və dərhal da geri çəkilir. Başa düşdüyü daha az doza alır. Amma az sıxılanda yavaş-yavaş doza ötürüldüyünə görə həmin o pasientin daha çox doza alma şansı var. Biz də bunu istəmirik təbii ki. Ona görə yəni bu kimi sözlər çoxdur, amma inşallah ümid edirəm ki, sizin də vasitəçiliyinizlə, sizin çox gözəl bu ekibinizin vasitəçiliyinlə Yavaş-yavaş bu o negativ, yanlış anlaşılmalar, biz bunlara əfsanələr deyirik, xahiş edirəm, uymayın o əfsanələrə. Onlar gəzən əfsanələr də təəssüflər olsun ki, bunların getdikcə sayı azalar. Və məsələ bundadır ki, doktor, kimsə əgər iddia edirsə ki, mammografiya müayinəsinə getdim, süd vəzimi əzdilər və xərçəng oldum, bunu öz çevrəsinə adətən danışır. Rəfqələrinə danışır, dostanışa danışır ki, mən getdim, başıma belə bir iş gəldi, siz getməyin, aman, bəli, və mammografiya müayinəsinə. Və bu da zaman keçdikcə yanlış təsəvvürlərə səbəb olur ki, mammografiya əslində bizi süd vəzi xərçənginin ölümündən xilas edir. Yəni, heç birimiz əslində süd vəzi xərçənginə sığortalanmamışıq. Mammografiya gedəndə, getməyəndə, bu söhbət dinləyəndə, dinləməyəndə hətta belə bir statistika var ki, hər 8 qadından birində olma ehtimalı var. Mammografiya bizi nədən qoruyur? Əziz xanımlar, əziz izləyicilər, süd vəzi xərçəngini 0-cı mərhələdə aşkar edən qızıl bir standartdır ki, niyə də bu fürsətdən istifadə etmək, doktor? Daha ətraflı məlumat verə bilərsinizmi? Bəlkə də kimsə mammografiya sözünü ilk dəfə bu verilişdən eşidir, yaxud eşidib tam da təsəvvürü yoxdur. Mammografiya nədir, doktor? Əziz xanımlar, mammografiya müayinəsi süd vəzinin rentgen müayinəsidir. Rentgen müayinəsi hesabına biz 40 yaşdan başlayaraq bütün xanımlarımızın süd vəzlərini müayinə edirik. 35 yaşdan başlayaraq daha erkən yaşlarda da eləyə bilirik. Bunlara gələcəm. Amma əsas qızıl standartdan danışım. Yəni 35 yaşdan. Birincisi, çox üzr istəyirəm, qapalı bir qutu yoxdur. Bunu da bizə yazanlar olur ki, qapalı bir qutuya girəcəyik, qaranlıq otağa girəcəyik. Nə otaq qaranlıq olmur, nə qutuya heç kəs girmir. Yəni açıq otaqdır. Bəli, açıq otaqdır. Bir fobiyası olan xanımlar var, bilirəm. Qapalı ortama MRT müayinəsi deyil bu, KT müayinəsi deyil bu. Çox açıq bizim məsələn şöbəmizdə biz otağın abu havasını da gözəl eləməyə çalışmışıq. Güllər, çiçəklər, çəhrayı rənglər eləməyə çalışmışıq ki, yəni otağa girən zaman hər zaman hər yerdə bu belədir. Xüsusilə xanımlara aiddir bu. İlk girdiyi otaqdakı aldığı enerjidən, auradan xanım istifadə edərək ikinci, üçüncü adımını atmağa çalışır. Ona görə bunu da düşünərək mən özüm də bir xanım olaraq belə olduğuma görə girdiyim ortamın aurası mənim üçün çox önəmlidir. Bu auranı gözəl yaratmağa çalışmışıq. Ortada bir cihazımız durur. Heç bir qapalı ortam yoxdur. Otaqdır. Otağın ortasında cihazdır. Və bu cihaza biz süd vəzləri qoyulur iki pəncərənin arasına, belə deyim sizə, iki ployqanın arasına süd vəzi qoyulur və çəkilir. Texnik daima yanında olur, şüşə vasitəsi ilə texnik daima bir pəncərədən həmin o içərdəki pasienti görür, daima pasientlə kontaktdadır və 5 dəqiqəlik, ümumi 5 dəqiqəlik çəkilən bir müayinədir. Hə, mammografiya bizə nə verir? Mammografiya bizə süd vəzindəki olan vəziyyəti verir. Hər şey xərçəng deyil. Gəlin, heç xərçəngi deməyək bugün. Yəni, süd vəzindəki olan vəziyyəti, süd vəzindəki toxmanın vəziyyətini, süd vəzində olan törəmənin vəziyyətini, süd vəzində hər hansı bir törəmənin olub-olmadığını, və bütün qadınlara buradan üzümü tutub demək istəyirəm ki, hə, sən mammografiya müayinəsi oldunsa, səndə xərçəng tapacağıq. Belə bir şey yoxdur. Bəli. Sən mammografiya müayinəsi olunursa, səndə hər hansı bir törəmə var, belə bir şey yoxdur. Mammografiya müayinəsi olunub, heç nə tapılmayan da xanımlar var. Amma bu xanıma nə kimi bir avantaj verir? Oh, çox şükür, mammografiya müayinəsi çəkdim. Bir il ərzində daha rahatdır. Mənim süd vəzim təmizdir, rahatam. Ona görə də illaki də bizim gün ərzində çəkdiyimiz 20 xəstə mi olsun, 30 xəstə, ondan birindən yəkində sizdə xərçəng tapırıq, əziz xanımlar. Tapmaya da bilirik. İllaki də müayinəyə gələcəm və bundan çox qorxular. Mütləq xərçəng çıxacaq. Mütləq xərçəng çıxacaq.
Yox, müayinəyə gedirəm, müayinə olunmaq üçün gedirəm. Bəli. Ən sevdiyim kateqoriya, biz təbii ki, anamnez açırıq, kartlar doldurulur, xəstəlik tarixləri doldurulur. Şikayətinizə də profilaktik olaraq gəlmişəm. Ən çox sevdiyim kateqoriya bu kateqoriyalardır. Ya da ki, xalamda süd vəzi xərçəngi diaqnozu qoyuldu, narahat oldum, gəldim. Yəni, illa ki də qohumda, əqrabada, tanışda, bilişdə, dostda, qonşuda kimdəsə xərçəngin qoyulmağını gözləməyin. Bu qədər maariflənirik, radiolardan danışılır, mən və həmkararım bütün günü danışırıq, sosial şəbəkələrdə bu çox aktivdir. Mamografiya müayinəsində hesabına xərçəng tapılacaqsa, bu erkən mərhələ sayılır. Ultrasens müayinəsi zamanı bu tapılmırsa, həkimlər tərəfindən əl ilə əllənmirsə, bu çox erkən mərhələ xərçəng sayılır. Mamografiya müayinəsində bizə verdiyi ən böyük avantaj budur. Ona görə mamografiya müayinəsini 40 yaşdan sonra qızıl standart olaraq birmənalı bütün xanımlara biz icra eləyirik. Çünki ultrasens müayinəsinin görmədiyi patologiyanı xərçəngi mamografiya görür. Bir qrup insanlar var ki, hansı ki ailə hekayəsində artıq süd vəzi xərçəngi var. Deyək ki, anasını yaxud bacısını süd vəzi xərçəngindən itiribsə, bizə yazırlar ki, biz daimi bu qorxuna yaşayırıq. Onsuz da əvvəl-axır bilirik ki, bizim də başımıza gələcəkdir. Bunlar ciddi bir risk qrupunda olan insanlardır mı, doktor? Baxın, artıq onun da çox gözəl bir həlli yolu var. Elə sərsər bir xanıma o şəkildə yönləndirdim. Əziz xanımlar, doğrudur. Bu xəstəlik genetik yolla ötürülür. Bacıda varsa, xalada varsa və yaş burada çox önəmlidir, Körün xanım, 50 yaşın altında. Yaş çox önəmlidir. Hə, biri gəlib deyirsə, məsəl üçün, mənim anam süd vəzi xərçəngi 70 yaşında bilmişik. Hə, risk faktoru deyil. O genin ötürülməsi risk faktoru deyil yaşa görə. Əgər hə, gəlir deyirsə, mənim məsəl üçün, anam 45-də, 46-larda bu xəstəliyə tutulub, 50 yaşın altıdır deyə, əziz xanımlar, BRCA1 və BRCA2 genetik kodlarımız var bizim. Adicə bir laboratoriyalarda, hər yerdə yoxdur, bəzi laboratoriyalarda var. Bunu da biz bilərəkdən yönləndiririk hansı laboratoriyalarda var. Qan analizidir bu. Qanla analiz verilir, göndərilir laboratoriyalara, genetik olaraq bu kod baxılır. BRCA1, BRCA2-dir adları. Bu, həm süd vəzi xərçəngini və yumurtalı xərçəngini ola biləcəyini bizə göstərir. Özümdən misal çəkə bilərəm ki, mənim anam süd vəzi xərçəngindən rəhmətə gedib və mən öz genetik kodumu yoxlatdırmışam. BRCA1, BRCA2 genik, Allah ölənlərinizə rəhmət eləsin, bütün yaşayanlara Allah da can sağlığı versin. BRCA1, BRCA2 genetik kodumu yoxlatdırmışam və mənim BRCA1, BRCA2 genetik kodum negatif gəlir. Çox şükür. Yəni, müsbət deyil. Hə, deməli, BRCA1, BRCA2 genetik kod verilir. Bir ay sonra cavablar çıxır. Bu bizim bütün genimizdir, bilirsiniz. Bizim bir DNT kodumuz var, RNT kodumuz var. Məmin o kodlarda bütün bizim bədənimizin zəncirvari şəkildə bir genlərdən ibarət quruluşu var. Və orada iki gen, BRCA1, BRCA2 genində mutasiya deyirik, noru dildə dəyişiklik. Dəyişiklik baş verərsə, o gen gəlir orqanizmada süd vəzi xərçəngini yaradır. Və xanım gəlir müayinəyə, mamografiyası çəkilir, tutaq ki, ultrasens müayinəsi olunur məsəl üçün və onun heç bir patologiyası yoxdur. Və o deyir ki, mənim anamda, bacımda risk faktorları var, süd vəzi xərçənginən əziyyət çəkiblər, ya yaşayırlar, ya rəhmətə gedirlər. Biz deyirik, okey, neynirsən? Gedirsən bu BRCA1, BRCA2 genini laboratoriyada qan analizi vasitəsilə verdirirsən. Və o verir. Müsbət çıxırsa əgər, neynirlər xanımlar, bunu bilinçli bir şəkildə eləmək lazımdır. Angelina Jolie misalı, bütün süd vəzi toxuması götürülür xanımlarda, ora implantları yerləşdirilir. Mən bunu portağalda misal çəkirəm həmişə. Yəni, portağalın üstdəki qabığa götürüldü, çıxarıldı. Bütün o portağalın içərisindəki olan onun o şirəsi, onun bütün o hüceyrəsi götürülür, kənara qoyulur. Dəri qalır axı, portağalın dərisi. Ora bir şarı qoyuruq. Ora bir implantı qoyuruq və təzdən yenidən qapaqla bağlayırıq. Amaç nədir? Xanımda süd vəzi toxuması qalmasın. Nə vaxtsa, əgər müsbət çıxırsa, süd vəzi toxuması orada o xərçəngi yaradacaq. Toxuma qoymaq olmaz. İmplantlar qoyuldu, bitdi. Yəni, bu artıq qızıl standart, bütün dünyada bu icra olunur. İkinci bir məsələ də var. BRCA1, BRCA2 genini verdim, məndə müsbət çıxmadı. Anamda var, bacımda var, onların o geni xərçəngi yaradan gen. Mənə ötürülməyib. Tamam, okey, Allah rahat. Heç bir əməliyyata ehtiyacın yoxdur. Əməliyyata gedib implantları qoymağa ehtiyacın yoxdur. İldə bir dəfə profilaktikandan ama keçəcəksən. Sonradan qazanılmış ola bilir. Başa düşdünüz necə? Genetik genlə ötürülmürsə, illərlə qazanılmış xərçəngin ola bilər və bunu da rahat bir şəkildə artıq müalicəsi və müayinəsi var. Xərçəng diaqnozu qoyulmuş bütün xanımlara artıq biz genetik panelini yoxlayırıq.
Xanımın övladları var, xanımın bacısı var, xanımın xalası var. Yəni bu bir şəcərədir, şəcərənin köküdür. Həmin o köklər davam edir. Hansı şəkildə, hansı yollarla davam edir? Bir xanımdan tutaraq digər bütün ailənin xanımları haqqında məlumatı almış oluruq. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Baku City Hospitalının həkimi radioloq Sevinç Musayevaydı və bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050-742-2233 nömrəsinə zəng etmək olar. Baku City Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050-662-6992 nömrəsinə zəng edə bilərsiniz. Gastroenteroloq-hepatoloq Türkan Aliyarova Baku City Hospitalda qastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, babasil düyünləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055-242-1542 nömrəsinə zəng edə bilərsiniz. Artıq verilişimiz sona çatır. Mən sizinlə sağollaşıram. Efirimiz isə səhiyyə xəbərləri ilə davam edəcək. İsti havalarda gecə yatmaq probleminiz varsa, mütləq bu sujet izləyin, həkim məsləhətidir. Yuxu rejimini belə düzəldin. Tətildə olarkən insanların çoxu adi yuxu rejiminə əməl etmirlər. Onlar daha gec yatır və gec oyanırlar. Bu fərq 1 saat və ya daha çox olarsa, o zaman iş ritminə düşmək çətin olacaq. Bunu rusiyalı somnoloq Pavel Kudinov deyib. Həkim qeyd edib ki, tətil zamanı adi rejimdən 5 saat sonra oyanmaq vərdişi formalaşıbsa, o zaman iş günləri üçün əvvəlcədən hazırlaşmağa başlamalı və tədricən rejimi bərpa etməlisiniz. Kudinov buna ən azı 5 gün əvvəl hazırlaşmağa başlamağa çağırıb. Bunun üçün hər gün 1 saat daha tez oyanmaq kifayətdir. Somnoloq bildirib ki, bu halda işə qayıdan günə orqanizm artıq yenidən erkən oyanmağa öyrəşəcək və beləliklə istirahətdən sonra ilk iş həftəsi xeyli asanlaşacaq. Antidepresantların da kömək edə bilmədiyi xəstələrə məhz bu üsul mütləq dəstək olacaq. Maqnit terapiyası depressiyanın müalicəsində kömək edə bilər. Depressiyadan əziyyət çəkən xəstələrin hamısı dərman qəbul etmir. Dərc edilmiş bu iki tədqiqat alternativ müalicənin transkranial maqnit simulyasiyasının daha da gücləndirilməsi haqqında məlumat verən tədqiqatlar dərc olunub. Araşdırmacılar gələcəkdə depressiya üçün maqnit terapiyası müalicələrini davam etdirməyə kömək edə biləcək daha dəqiq üsullar kəşf edib. Maqnitik stimullaşdırma terapiyası antidepressantların təsirsiz olduğu xəstələrə də kömək edə bilər. Helsinki Universiteti və Stanford Universitetindən olan tədqiqatçılar gələcəkdə depressiya üçün maqnit stimullaşdırma müalicələrinin işlənib hazırlanmasında kömək edə biləcək daha dəqiq üsullar işləyib hazırlayıb. Dünya fırlanır, insanlar isə dayanıb. Nəyə görə hərəkətsizlik epidemiyaya çevrilir? Bu barədə sujetimiz var, baxaq. 1,8 milyard yetkin insan kifayət qədər fiziki fəaliyyət göstərmədiyi üçün xəstəlik riski altındadır. Araşdırma Ümumdünya Səhiyyə Təşkilatından olan tədqiqatçılar tərəfindən akademik həmkarları ilə birlikdə aparılıb və The Lancet Global Health jurnalında dərc edilib. Tədqiqatda deyilir ki, dünya üzrə böyüklərin təxminən 31%-i, təxminən 1,8 milyard insan 2022-ci ildən bəri tövsiyə olunan fiziki fəaliyyət səviyyəsinə uyğun gəlmir. Tapıntılar böyüklər arasında fiziki fəaliyyətsizliklə bağlı narahatlıq doğurur. Belə davam edərsə, 2030-cu ilə qədər hərəkətsizlik səviyyəsi daha da yüksələcək və 35%-ə qədər çoxalacaq deyə proqnozlaşdırılır. Ümumdünya Səhiyyə Təşkilatı böyüklərə 150 dəqiqə orta intensivlikdə fiziki fəaliyyət və ya 75 dəqiqə güclü fiziki fəaliyyətlə məşğul olmağı tövsiyə edir. Fiziki hərəkətsizlik böyüklərdə infarkt, insult, 2-ci tip diabet, demans, döş və kolon xərçəngi kimi ürək-damar xəstəlikləri riskini artırır. Narahatlıq doğuran odur ki, cins və yaş arasında fərqlər kifayət qədər çoxdur. Fiziki hərəkətsizlik qlobal miqyasda kişilərlə müqayisədə qadınlar arasında daha çox rast gəlinir. Hərəkətsizlik nisbəti 29% ilə müqayisədə 34% təşkil edir. Sponsor Baku City Hospital. Sponsor uzman ürək-damar cərrahı Arzu Vahidoğlu.